Bu gün Azərbaycan Xalq Hərəkatı tərəfdarları Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin qarşısında etiraz aksiyası keçirib. Ərazidə internet məhdudlaşdırılıb. Kanal 13-ün əməkdaşı Fərid İmran saxlanılıb. Hazırladığı reportaj qanuna zidd olaraq silinib. Qeyd edək ki, son günlər Azərbaycan Xalq Hərəkatı tərəfdarları polis bölmələrində çağırılır. Bir neçə üzvdən hələ də xəbər yoxdur. Bığım saqqalım yoxdur. Gül kimi orada parkda. Valeh bəy, bir neçə dəqiqə öncə bandat deyilən ərazidə toplaşmışdınız. Sizlə görüşdülər, nəticə nə oldu? Üç nəfər getdi, Valeh Mirzəyev, Həsən Əsənov və mən. Hörmətli izləyicilər, Azərbaycan Xalq Hərəkatı tərəfinə qarşı olan təzyiqlərlə bağlı Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin qarşısında toplanıblar. Hal-hazırda Ramazan bəy artıq idarəyə çağırılıb. Ramazan bəy, nə deyiblər sizə? Tural bəy zəng eləmişdi, mənə də çağırıb ki, Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə gəldim, mən də gəlmişəm. Nə ilə bağlı çağırıblar sizə? O barədə heç nə deyilməyib. Bir burada izah eləyəcəyik.